Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin maliyyə dəstəyi, Dünya Gənc Türk Yazarlar Birliyinin təşkilatçılığı ilə Türk dünyasının gənc yazarlarını birləşdirən qurumlar arasında Məsləhət Şurasının yaradılması adlı layihə çərçivəsində noyabrın 27-dən dekabrın 1-ədək müxtəlif Türk ölkə və topluluqlarından Qazaxıstan, Qırğızstan, Özbəkistan, Türkiyə, Tatarstan, Çavuşistan, Moldova, İraq türkləri və Moskvadan təşrif buyurmuş gənc yazarlar Azərbaycanlı həmkarlar ilə tanış olmuş və bir sıra önəmli görüş və müzakirələrdə iştirak etmişlər. İlk olarak Fəxri Xiyabanda Ulu Öndər Heydər Əliyevin məzarını ziyaret etmiş, önüne tərt çəklər koymuşlar. Daha sonra görkəmli oftalmoloq alim Zərfə xanım Əliyevanın məzarını ziyaret etdilər. Daha sonra Şəhidlər Xiyabanını ziyaret etdilər. Şəhidlər Xiyabanından sonra isə Türk şəhidliyini ziyaret edən Türk soylu ölkə və topluluq təmsilçilərinə Azərbaycanın yaxın tarixində baş vermiş 20 yanvar hadisəsi, Ermənistan Azərbaycan torpaqlarının işğalı, Qarabağ müharibəsi, eləcə də Nuri Paşanın komandanlığı ilə Qafqaz Türk İslam ordusunun 1918-ci ildə Bakını azad etməsi barədə məlumat verildi. Sonra kitabsevərlərin marağına səbəb olan kitab evim az ziyarət olundu. Paytaxt Bakının ən universal kitab ünvanı hesabına gələn kitab evim az dükanının təsisçisi, yeni nəsil yazarı Şəmil Sadıq qonaqlara Azərbaycanda kitab işi barədə ətraflı məlumat verdi. Onları maraqlandıran sualları cavablandırdı. Kitab evim azın eləcə də hədəf nəşrlərinin kitab nəşri, tərcümə işi və kitab satışı ilə bağlı gördüyü işlərdən danışdı. O bildirdi ki, gələcəkdə Türk dünyasının gənc yazarlarının əsərlərindən ibarət topluluğun ölkəmizdə işıq üzü görməsi faydalı olardı və hədəf nəşrləri bu işi öz səhifəsini vermək istəyir. Turana Kılıçdan daha şəhsi olub üvvət, yalnız mədəniyyət, mədəniyyət, mədəniyyət deyə söylər. Və düşünüyorum ki, bizim də hepimizin yəni mədəniyyət alanında birləşməyimiz, mədəniyyət alanında ən azından ortaq bir yerə gəlməyimiz, misal üçün, benim üçün bir möcüzə deməyim də çox hoşdur. Bugün Kırgızistan, Qaqauziya, Qazaxıstan, Özbəkistan, Çuvaşistanın bayrağına çox bayılıyorum. Hep, yəni rəngi olaraq benim hatırımda var. Diğer bayraqları tam olarak beynimə çizməsəm də, amma Çuvaşistanın bayrağı hep yanımda qalar. Qazaxıstan... Yeni dildən sizə bir Çuvaş bayrağı söz olsun. Söz olsun. Və bu bizim Əşbərlərlə birlikdə aldığımız bir bayraqdır. Macaristanda aldıq, Turan qurultayında. Bilməm kimlərsə gelib getməyib, getməsi üçün, getməsi üçün tövsiyələrim. Düşündüm ki, yəni Macaristanı biz bəzən kənarda qoymuşduq, yəni Türk dünyası olaraq. Amma onlar bizdən öncə böyle bir bayraqlar yapmış və gələn insanlara sərgiliyorlar və Türk dünyasının bağımsız və ya bağımlı olan bütün respublikalarının bayraqları var. Bunu bugün bizim şeydə lazım olacaq bizə, qalsın əlimdə. Qonaqlara O Dərlər romanını hədiyə edən Natiq yaxın gələcəkdə bütün türk soylu ölkə və topluluqlarla geniş iş birliyinə hazır olduğunu bildirdi. Mən istəyirəm bu kitabı qonaqlarımıza hədiyə edeyim. Bilmiyorum ki, Azərbaycanca kimin oxuma imkanları var yoxsa. Xəyifkəlimizdə türkçəsi gəlib çıxmadı. Bu kitab O Dərlər adlanır. Birinci kitab benim romanım. Və bu kitab Türkiyədə bu sənə keçən ay İstanbul Kitab Sərgisində, kitab fuarında artıq yayımlandı. 2023 yayın evi tərəfindən Türkiyəyə çevrildi və yayımlandı. Konusu Turan və 5 ər Türkün gizli tarihini araşdırır və bunların içərisində bütün, məsələ, biləm, hepimizin yəni sezdiyi bir şey var. Məsələn, Qazaxıstanın son zamanlar bu konuda attığı adımlar çox
belə xoş qarşılanır və biz hep biz tərəfimizdən də yəni Türk Akademiyasının orada bulunması Darhan Kıdıroğlu ilə benim arkadaşlığım var. Hə, onunla da görüşmüşük bu konuda. Və Türkoloji adına, Türkçülük adına, yəni insanlıq adına görülən işlər var. Bu kitabda da bütün Türk dünyasını kapsayan bir şey var, konu var. Və biraz da gizli devletler, dərin devletlerin yaptığı bir çalışmalar göstermiş olur. Neyse, yani çok konuşmayayım. Yani okuyabilecekler için sevinirim. Okuyabilmeyecekların da şey dolabın şkafında diye yani bunun olursa memnun oluruz. Sizinizle ben bu kitabı sizlere hediye edeyim. İstersen imzalı ver, bir yakın. İmzalı verin, ne olacak? Çünkü siz bir şans diye. Bir de teşekkür. Allah hanım parayla büyük. Kırgızistan. Kagavuzya. Kagavuzya'da adını unuttum da ben. Allah. Ha, Türkçe konuşabiliyor musunuz? Allah. Siz Kırgız'ı bildim Allah. Siz öyle Kagavuzya konuşun. Rusya filmsin. Ay sağ ol. Böyle birbirimizi anlarız. Allah Hanım. Yaşar tek ben çekmeye kadar uzaktan çekiyor cemaatten düşer. Ben günde çekiyorum. Alacağım da başlayacağım bize gel. Ne güzel, ne güzel. Güzel olacak. Şey güzel, güzel alır. Ben kitap veririm ve kitap isteyeceğim. Bakın ben de. Şimdi bak. Ay benim. Ay benim. Önce ağlar mı? Çok teşekkür ederim. Sağ olun. Altın dek. Altın. Kızıl var ya, kızıl altın var. Axşam layihənin bir qrup iştirakçısı Rəşid Behbudov adına Dövlət Mahnı Teatrında Elçin İskəndərzadənin 50 illik yubileyi münasibətlə düzenlenen musiqili şehir gecəsində iştirak etdilər. 28 noyabr gününə planlaşdırılmış proqramın sonunda Azərbaycan-Türkiyə İş Adamları Birliği adından qonaqların şərəfinə ziyafət verildi. Ziyafətdə Azərbaycan-Türkiyə İş Adamları Birliyinin Başkan Yardımcısı Mehmet Sami Açar Özmən ilə yanaşı Millət Vəkili Qənrə Paşayeva, Macaristandakı Turan Vəqfinin Başkanı Androv Biro, Azərbaycan Respublikasının Prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondu Müşahidə Şurasının sədri Umud Rəhmoğlu da iştirak edirdi. Azərbaycanın onlar üçün doğma ölkə olmasını söyləyən gənclər qonaqpərvərliyə və istiqanlığa görə hamıya təşəkkür etdilər. Gənclərin yaradıcılığı, ədəbiyyatla bağlı fikirlərlə tanış olan millət vəkili Qənrə Paşayeva onlara hədiyə olaraq öz kitablarını və Bakının görməli yerlərinin simvolize eden hediyeler bağışladı. Bu Allah için. Da biz sani Kakaviye'de elçi seçmişiz. Ona göre bütün hakikatler orada yaxşı yayılan lazımdı. Bilirik ki yayırsan daha da çok şekilde sən ilə Azərbaycana yaxın dostlarındansan orada bunları. Bu da mənim öz kitabımdır. Bunu da mən sənə hədiyyə edirəm. Sən mənə hədiyyə edirəm. Bu bir dövdən sənə. Mənim sən ne götürürsən? Hala bir bakacıyı, hala bir deyelim. Çok güzel hediyesin. Şimdi benim de kediyem var. Ay, vermem. Hemen vereyim o zaman. Bu da Kırgızistan'dan. Özel. Ay, satranç. Sen ne bilirsen ki ben bunun hastasıyım? Biliyorum. Ben çocuklukta bunun yarışlarına giderdim hep. Aslında siyaset satranç gibidir yani. Ya ya, o kadar da değil. Daha ağır bir şey. Evet, sen bakalım. Gel şu ofiste, gel yürek.
Ekrem Hanım deyirse yaxşı bir orada çalışırsan ha? Azerbaycan yaxşı tanıdırsan. Çoxsa bir de geleceğim ha Göz Bey sana. İnşallah. Gelende soruşacağım. İnşallah. İlk önce çok üzüldüm. Çünkü ben istedim sizden çok büyük zaman geçirerek Ekber Bey'le de danışmıştık. Ama bizi tercih olarak sabah Pakistan'a Asya devletlerinin parlamentler birliği toplantısına gönderirler. Ona göre ayrılacağım. Sizden üreğim isteyen kadar dikkat gösterip zaman göstermeyeceğim. Ben Ekber Bey'e çok teşekkür ederim. Çok değerli benim kardeşimdi, dostumuzdu. Bak böyle bir güzel işi gördüğü için hususi teşekkür ederim ki sizi beraber davet edip toplayıp burada hem Azerbaycan'ı yakından tanıyacaksınız. Burası sizin öz vətəninizdir. İsteyir Türkiye'den gelin, isteyir Özbekistan, Kazakistan, Kırgızistan, Tataristan, Çuvaşistan, Yakutiya, fərqi yoktur. Burası hamınızın vətəninizdir. Bizi kadar sizin de vətəninizdir. Necə ki oralara giden de biz özümüzü vətənimizde hiss edirik. Ona göre de sizin Azerbaycan'ı daha yakından tanımanız için ve kardeşlik, dostluk kurmak, işbirliği kurmak, burada ne kadar insanlar tanıyacaksınız, dostluklar kazanacaksınız daha da çok. Ona göre bu işe vesile olduğuna göre Ekber Bey'e teşekkür ederim. Ekber Bey'le beraber destek veren bütün kurumlara. Bak bugün değerli kardeşimiz buradadır, Atip'ten, bu güzel hanımlar buradadır. Her zaman Ekber Bey'in yanında olur, o değerli kolektif gençler. Kimin desteği var, hamısına teşekkür ediyorum. Çünkü çok güzel bir iş ortaya çıkıp. Ben inanırım ki siz burada olduğunuz zaman hem de oradaki insanımızı, yani temsil ettiğiniz devletimizi, toplumumuzu da burada daha yakışı tanıtacaksınız. Azerbaycan'da daha çok bilgi vereceksiniz, daha çok malumat vereceksiniz. Hem sizi tanıyacaklar, hem de giden de bu kadar bizim böyük elçimiz olacak. Kültür böyük elçisi, kültür seferi. Ben de inanırım ki sizin bu seferiniz çok güzel geçecek, maraqlı geçecek ve bu seferden sonra da sizin Azerbaycan'la bile yakınlığınız daha da artacak. Onu nezara alıp hamınıza hoş geldiniz deyirəm. Öz vətəninize hoş geldiniz. Ekber Bey bu tedbir xeyirli uğurlu olsun. Azerbaycanımıza da, kardeş devletlerimize, toplumlarımıza da, ümumilikdə Türk dünyasına da xeyirli uğurlu olsun. Mən bir nəfəri də xüsusi tanıtmaq istəyirəm. Onu özəl dəvət elədim ki, siz onu tanıyasınız, o da sizi tanıya. Andoş Biron Macaristan'da Macar Turan Vəqfinin başçısıdır. Və yəqin ki, ən böyük Turan qurultaylarına keçirən, yəni Türk coğrafiyasından insanları toplayıb mədəniyyətimizi, kültürümüzü ortaq, qaynaşaq bir-birimizlə daha çox çok mühteşem işler gören bir kardeşimizdir ve 3 gün bundan önce İstanbul'da büyük bir tedbir oldu ve Turan Yazgan Hoca'nın rehberliği elədi, Allah rahmet eylesin, Türk Dünyasına Araştırmalar Vakfı tarafından Andoş Bira Türk Dünyasına bu xidmətlərinə göre Turan Yazgan ödülüne de layık görüldü. Gəlin onu bir alqışlayaq. Ve ben arzuluyorum ki inşallah gelecekte o mükafatı alanlar da sizin aralarınızdan olsun, olacak da. Ve Andoş Bey'le sizin de birbirinizi tanımanız geleceğe doğru güzel emektaşlığa neticelenir. Çünkü her iki ilden bir Macaristan'da mühteşem yüzlerle Türk coğrafyasının her yerinden gelen insanların iştirakıyla tedbir geçirilir. İndi bir yemek zamanı Andoş Bey öz fikirlerini söyleyecek. Ve sizin de birbirinizi daha yakından tanımanızı çok sevindim. Umut Müellim, onu da istedim yakından tanıyasınız. Azerbaycan'ın ilk gayri hükümet teşkilatının NGO'sunu yaradan insandı. Ve onun NGO'su Azerbaycan'ın bağımsızlığının yeniden kazanmasıyla eyni yaştadır. Ve Türk dünyası üzerine güzel işlere destek verir, çalışmalar yürüdür. Ve sizin de Umut Müellim'den bu söhbətten yararlanacağınız, onların da sizden yararlanacağı çok güzel olacak. Görün bu ocak ne kadar güzel vesile oldu. Ve burada bir kardeşimizin ocağıdır. Onun iş yeridir. Təzə açıb, xeyirli uğurlu olsun diye ona da. İnşallah ki, belə toplantılarımız daha da çok alsın. Ve birlik, beraberliği içinde daha çok işlemek. Daha çok işlemek, gücümüzü daha da artırmak. Hoş geldiniz. Növbəti gün
Qonaqlar ölkəmizdə fəaliyyət göstərən ən gənc və ən nüfuzlu ali təhsil ocaqlarından olan Moskva Dövlət Universitetinin Bakı filialında olublar. Təhsil ocağının fəaliyyəti ilə, tələbələrə yaradılan şəraitlə, o cümlənin tələbə odası, 13 müdrik odası, filologiya fakültəsi, kitabxana, konferans zalı və s. ilə yaxından tanış olan qonaqlar gördüklərindən məmnun olduqlarını söylədilər. Universitetlə tanışlıq səfərində qonaqları Dünya Gənc Türk Yazarlar Birliyinin mənsubları ilə yanaşı, universitetin rektorunun yardımcısı Məhəmməd Osmanov və dekan Fikrət Rıza müşahidə edirdi. Görüşün sonunda universitetin rektoru Nərgiz xanım Paşayevanın adından qonaqlara hədiyyələr verildi. Eyni zamanda Türksoy nümayəndəsi Malik Otarbayev xanım Paşayevaya ünvanlanmış Türksoy təşəkkür plaketini Məhəmməd Osmanova təqdim etdi. Layihə çərçivəsində ilk konferans TÜSİAB-ın konferans salonunda baş tutdu. Türk dünyası ədəbi birlikləri arasında işbirliyinin daha da möhkəmlənməsi, Türk dünyası ədəbiyyatının öyrənilməsi və tanıdılması, eləcə də müxtəlif Türk dövlət və topluluqlarında yaşayan gənc yazarların yaradıcılıqlarının daha da stimullaşdırılmasına həsr edilmiş konferans səmərəli və maraqlı müzakirələrlə yadda qaldı. Tədbirin mahiyyəti barədə məlumat verən Dünya Gənc Türk Yazarlar Birliyinin Yönətim Kurulu Başqan Yardımcısı Layihə Rəhbəri Əfsanə Ələsgərli, ədəbi birliklər arasında əlaqələrin güclənməsi və Türk dünyası gənc yazarların əsərlərinin geniş sürətdə tanınması üçün qarşılıqlı əməkdaşlığı vacib saydı. Hörmətli dostlar, sayğıdəyər qonaqlar, Türkiyələrindən gələn bizim gənc yazarlarımız, hörmətli dostlarımız, bugün buradan Türkiyə və Sənayici İş Adamları Birliyinin ofisində toplaşmışıq. Bilirsiniz ki, artıq neçə ildir ki, bu təşkilat da Azərbaycanda uğurla fəaliyyət göstərir və Türk dünyasına aid bir çox projelərə də öz dəstəyini verir. Bugünkü tədbirimiz Dünya Gənc Türk Yazarlar Birliyinin Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin dəstəyi ilə olan bir projedir. Proje Türk dünyasında fəaliyyət göstərən ədəbi birliklərin məsləhətləşmə mühitinin yaradılmasından bağlıdır. Dünya Gənc Türk Yazarlar Birliyi Təsisçilər Şurasının başqanı Əkbər Qoşalı təşkilatın indiyə kimi gördüyü işlərə qısa ekskursiya etdi. Türk dünyası ədəbiyyatı ilə bağlı nəşrlərin ölkəmizdə Türkün Səsi almanaxını çap edildiyini vurguladı. İndi isə sözü vermək istəyərdik Dünya Gənc Türk Yazarlar Birliyinin Məsləhət Şurasının rəhbəri, başqanı və Türk dünyası ədəbiyyatı adına Türk dünyası ədəbiyyatı ilə yanaşı Azərbaycan gəncliyi adına bir çox işlər və fəaliyyətlər görmüş və bu fəaliyyəti də hazırda davam etdirən Əkbər Qoşalı. Türkiyə Sənayeçi və İş Adamları Birliyinin hörmətli başqanı Yavuz Kərəş cənabları, Türksoydan digər Türk dünyasına xidmət edən, elə əslində hər bir ölkədə öz yazarına, öz mədəniyyətinə xidmət edən təşkilatla Türk dünyasına xidmət etməkdir. Məsələn, Qırğızıstan Yazarlar Birliyindən, Tatarstandan, Suvaçistandan, qardaş Türkiyədən, digər qardaş cümhuriyyətlər, dövlət və topluluqlardan gəlmiş bizim dəyərli yazarlarımız. Sizin qarşınızda çıxış etmək, bu gözəl konferans salonunda sizinlə könlünüzü paylaşmaq, ürəyimizi paylaşmaq çox gözəldir və mən şəxsim adına bir tarixi hadisənin iştirakçısı olduğumun fərqindəyəm. İlk növbədə sosial çatdan da gördünüz, mən ev sahiblərinə haqq etdikləri təşəkkürü çatdırmaq istədim. Çox minnətdarlıq etmək istədim ki, Türkiyə Sənayeçi və İş Adamları Birliyi vücudla ruh kimi, bədənlə can kimi, ədəbiyyatla, mədəniyyətlə, kültürlə, iş dünyasının, sənayenin necə harmoniyaya gələ biləcəyini öz əməli fəaliyyətlərinlə bugünə qədər sübut ediblər və şəxsən bizim bu layihəmizə dəstək verməklə də sabit qədəm olduqlarını bir daha sübut ediblər. Hörmətli başqanımız başda olmaqla bütün sənayeçi və iş adamları qardaşlarımıza, abilərimizə buradan bir daha təşəkkür edirik. Dəyərli dostlar, bilirsiniz ki, ədəbiyyatın ümumən insanlıq tarixində, keçmişində və xüsusilə də bizim şərq insanı tarixində, Türk dövlət və topluluqlarında, Türk insanının hər birinin şəxsi tarixində və ümumiyyətcə qurduqları cəmiyyətlərin, dövlətlərin tarixində bəlli bir yeri olubdur.
Sağdaş Milli Azadlıq Hərəkatının iştirakçısı olan, burada bizdən yaşca böyük olan abilərimizlə iştirak edirlər. Onlar da şahid ola bilərlər, gənclərimiz də kitablardan oxurlar. Şəxsən Azərbaycanda Milli Azadlıq Hərəkatı başlayarkən tribunaya çıxan, millətin dərdini, sevincini, kədərini, arzusunu, istəyini ifadə edənlər məhz şairlər, yazıçılar, söz adamları olmuşlar. Sovetlər dönəmində Azərbaycanda bir şairə, bir yazıçıya gələn məktub, edilən müraciət, bir bakana, bir idarə, müəssisə rəhbərinə edilən məktublardan dəfələrlə çox olurdu. Edilən müraciətlərdən qat-qat çox olurdu. Demək ki, şairin, yazarın, ədəbiyyat adamının türk insanının taleyində, onun qurduğu cəmiyyətdə, onun qurduğu dövlətdə bəsbəlli bir yeri var. Biz də bunu idrak edərək, bütövlükdə türk dünyası gənc yazarlarını birləşdirən bir qurum olaraq, daha 16 il bundan öncə Əhməd Yasəvinin ruhunun dolaşdığı və böyük türbəsinin olduğu Türkistan şəhərində belə bir birlik qurduq. Əlbəttə, bundan öncə Bakıda və Ankarada məsləhətləşmələrimiz olmuşdu və nəhayətdə Türkistanda qismət oldu, ata yurdumuzda belə bir birliyin qurulması barədə qərar qəbul etdik. Artıq 16 ildir bu birlik fəaliyyət göstərir və daha çox biz üzvümüz olan yazarlarla işləyirdik, etiraf edək. Çünki təşkilatların təşkilatı deyirdik, konfederativ qurum deyirdik, bir müstəqil NGO, qeyri-hökumət təşkilatı, sivil toplum örgütüdür. Artıq hesab edirik ki, 10-15 il, 16 il keçdikdən sonra biz bu fəaliyyətimizi fərqli bir müstəqillə daşımağa borçluyuq və beləliklə biz təkcə üyəmiz olan yazarlarla, müstəqil yazarlarla deyil, eyni zamanda ayrı-ayrı yazar birlikləri ilə yeni bir platforma, yeni bir konfederativ qurum yaratmaq barədə düşüncələrə gəldik. Və nəhayət, Gənclər Spor Bakanlığına bir proje sundu. Eyni zamanda bu proje barədə ilkin müsbət rəy alındıqdan sonra bizim Türkiyə Sənayeçi və İş Adamları Birliyi kimi, məsələn, Azərbaycanda Atatürk Mərkəzi kimi və digər bu kimi bizə dəstək duran qurum və quruluşlarla müzakirə apardıq və nəhayət belə bir proje çərçivəsində siz dəyərli gənc aydınlarımızla, gələcəyi olan insanlarla bir araya gəldik. Burada bir məsələ xüsusilə vurğulurmaq istərdim ki, biz açığını demək istərdim, ədəbiyyatımızın keçmişinə, klassiklərimizə, bugün həyatda var olan hörmətli xalq şairlərimizə, xalq yazarlarımıza çox böyük hörmətimizi ifadə etməklə bərabər, daha çox keçmiş olanlarla deyil, gələcəyi olanlarla işləməyi amaçlayan, qarşısına məqsəd qoyan bir təşkilatdır və bu proje də bu məqsədə xidmət edir. Əlbəttə, deyə bilərsiniz ki, müxtəlif birliklər, qurumlar, quruluşlar var, festivallar keçirilir, simpozimlar, şöylənlər keçirilir və ayrı-ayrı ədəbi birliyin üzvləri bir araya gəlir. Biz məhz gəncləri birləşdirən qurumlar və yaxud da ədəbiyyatçıları birləşdirən qurumların gənc üzvləri arasında iletişimi sağlamaq istəyirik. Biz əlbəttə sabah yenə bu konferans salonunda inşallah yığışıb bir niyyət protokolu da imzalayacaq. Bu sizlərə elektronik olaraq da göndərilibdir. Müəyyən bəhtlər haqqında burada da mən məlumat vermək istərdim. Biz istəyirik ki, türk dünyasının gənc ədəbi qüvvələrini birləşdirən birliklər, genel olaraq türk soyu ölkə və topladı fəaliyyət göstərən ədəbi birliklər, birlik olmayan yerlərdə, məsələn, deyək ki, Qızılda ədəbi bir birlik yoxdursa və yaxud da o qədər nüfuzlu deyilsə, o zaman oradakı nüfuzlu yazarların vasitəsilə davamlı bir məsləhətləşmə mühiti yaratmaq istəyirik. Bunu biz əlbəttə türk soyundan hörmətli qardaşımız buradadır, Malik Qotarbayev, həmin Qazaxıstanda, həmin ümumiyyətlə türk soy camiyəsində kifayət qədər söz nüfuz sahibi olan bir qardaşımızdır. Onu da cənab başqanımızın hüzurunda şəxsən təqdim etmək istərdim. Türk soyun xətti ilə, türk kənəşinin, türk dövlət başçıları zirvə görüşünün daimi katibliyinin xətti ilə, türk panı xətti ilə, digər bizə dəstək duracağına ümid olduğumuz qurum və quruluşların xətti ilə biz bu projeni daha da böyütmək istəyirik. Məsələn, Türkiyənin, Azərbaycanın, digər türk ölkələrinin ayrı-ayrı şəhərlərində, təkcə baş şəhərlərində deyil, ayrı-ayrı şəhərlərində, hətta qəsəbələrində, köylərində, deyək ki, türk gənc yazarları ilə gənc bəstəçilərinin, gənc rəssamlarının kamplarını düzənləməyi düşünürük. Onların bir araya gəlməsini, gələcəyə böyük açılımlar etməsini ədəbiyyat, sənət, kültür adına etməyi düşünürük. Biz düşünürük ki, ədəbi birliklər arasında 2 ildə ən azı bir dəfə toplantıların keçirilməsi, Qazaxıstan Yazarlar Birliyinə düşünür, Tatarstan Yazarlar Birliyinə düşünür, Azərbaycan Yazarlar Birliyinə düşünür deyə bir konferansın, kongresin, forumun keçirilməsini sabitləşdirməliyik. Ən azı 2 ildə bir dəfə, ehtiyac olar ildə bir dəfə toplaşmaq şərtilə. Bir daimi katibliyin oluşturulmasını ya Azərbaycanda ola bilər, ya Türkiyədə, Qazaxıstanda hansı ölkə üstlənərsə, hansı ölkənin yazarlar birliyi üstlənərsə, məsələn, Azərbaycan da iddia edə bilər, Dünya Gənc Yazarlar Birliyinin timsalında hesab edirəm bizim gənc dostlarımız
qəbul edərlər. Bəlkə Qazaxıstandan, Qırğızistandan iddia irəli sürülə bilər, təhdid irəli sürülə bilər. Daimi bir katiblik olur və koordinasiya sağlanır. Ortaq bir dərginin işığını görməsi, hansı ki biz daha öncə 9 sayını çıxartmışıq Türkün Səsi adında. Bunun əbazasında yeni bir dərgi ilə çıxış etmək, ildə 2 dəfə yayınlamaq və o ancaq ortaq Türk keçmişindən, ortaq Türk gələcəyinə boylanan gənc yazarların yaradıcılıq nümunələrini yayınlamaqla məşğul olacaq. Mən bir də vaxtınızı çoxalmadan toparlamaqla çalışacağım. Əlbəttə, könül istər ki, bir Uyğur Türkünün problemini, PKK qətliyyamına uğramış bir Anadolu insanının sorunu, Kərkükdəki türkmənlərin əzabını, Qarabağda bizim insanlarımızın yaşadığı əzabları, bir günlərdə iki soydaşımız öz üst soydaşımız öz dədə-baba torpaqlarında öz anasının, babasının qəbrini ziyarət etməyə gedərkən ermənilər tərəfindən, Ermənistan silahlı qüvvələri tərəfindən tutulub, biri qətl edilib, biri hələ artıq dünyada yoxdur. O birisi ikisi də öz torpağımızda Xankəndində gülov saxlanır. Biz istərdik ki, əlbəttə bu dərdlər, bu ağrılar, bu azlar, eyni zamanda qazandığımız uğurlar, başarılar başqa-başqa türk ölkə və torpaqlarında yaşayan insanlarımızın yaradıcılığına çöksün. Biz Yakut Türkünün duygu ve düşüncelerini Çingiz Aytmatov'un Dəniz Qırağı ile Qaçan Alabaş romanından, eserinden daha çok öğrenirik. Yoksa bir Yakut, diyelim ki, siyasetçisinin çıxışından, gəlin etiraf edək. Yani edebiyat elə bir qalıcı, elə bir nüfuz edici, diriyə, qana qədər, ruha qədər çökən elə bir hadisədir ki, biz edebiyatın gücünü Türk insanının bütün problemlərinə çəkməyə nail olmalı. Ona göre de o kongreslerin, forumların kesilməsini biz bir daha diqqətə çatdırırıq. Biz istərdik ki, Türk gənc yazarlarının, necə ki deyirik, gələcəyi olan insanları stimullaşdırmaq üçün Türk soyun, Türk kənəşinin, Türk fanın da dəstəyi ilə bizim nəzərdə tutduğumuz bu platformanın elan edəcəyi bir ödüllə ödüllənilməsi nəzərdə tutulur. Məsələn, hekayə, öykü dalında ola bilər, şiir dalında, düz yazı dalında, məsələn, Marjan Jumabay ödülü, Mikar Müşfiq ödülü, Hüseyin Cavid ödülü kimi belə ödüllər təsis edək və iki ildə bir, bəlkə fürsət olur, bir ildə bir, bir Türk dünyası gənc yazarını o ödülə layiq görmək ki, ona da həyatında bir qatqıda bulunsun, fəaliyyəti stimullaşsın və gələcəkdə bəlkə də bu Türk dünyasının gənc Nobelinə çevrilə biləcək bir səviyyəyə qalxa bilər. İnşallah ki, bilmək olmaz. Necə ki, Böyük Osmanlı İmperiyası vaxtıyla çadırlarda quruldu. Bəlkə də bizim də bir gənclik adına qurduğumuz bir ödül gələcəkdə Türk dünyasının Nobelinə çevrildi. Bilmək olmaz onu. İnşallah, yəni ən azı bunu arzulayaq. Əziz dostlar, əlbəttə bu bir həm də açılışdır bizim plenar iclasımızın, toplantımızın. Biz iki gündür cənab başqanımıza da məlumat vermək istədim. Bakının müəyyən yerlərində olduq, Moskva Dövlət Universiteti, hansı ki Azərbaycanın ən gənc universitetidir, olduq, görüşlər keçirdik. Eyni zamanda Millət Vəkilimiz Gəldə xanım Paşayev ilə görüş oldu. Şəhərimizin görməli yerlərinə tanışdıq, bundan sonra davam edəcək. Bu axşam da sizləri də bir daha dəvət edirik. Akademik Milli Dram Teatrasında Türk dünyası şiir söylən olacaq. Bizim gənc yazarlar şiirlərini oxuyacaq. Möhtəbər münsiflər heyəti onları fəxri diplomlarla tərtib edəcək. Bu, bayaq dediyim o ödülü bir başlanğıcı olsun. Birinci, ikinci, üçüncü yerə çıxan gənc şairlərimizə bir diplom verəcəyik. Üstəfdən də Səlcuq hocamız orada jüri üyəsidir, inşallah ədaləti sağlayacaqlar. Və beləcə yarın da Azərbaycan Dil Qurumunda görüşümüz var. Sonra Sumqayıtda bizim üçün əziz olan Turan adında bir restoranda bir qonaqlarımızla qapanış gecəmiz olacaqdır. Yenə şiirli, sözlü, sənətli bir gecəmiz olacaq. Mən hələlik sabah biz niyyət protokolu üçün yenidən burada toplayacağıq. Mən hələlik çıxışıma burada son vermək və diqqətinizə bir məsələni çatdırmaq istəyirəm. Əziz dostlar, bundan öncə də bu toplantımızın keçirilməsində bizə dəstək verdiyinə görə TÜSİAP başqanı olan hörmətli böyüyümüz Yavuz Kərək cənablarına bir raket hazırlamışıq. Biz xahiş edəcəyik hörmətli başqanımız onu bizdən qəbul etsin və bunu qəbul etməkdən iş qurtarmır. Sonra Türk soyun da sözü var, o da öz sözünü deyəcəkdir inşallah. Bir anlıqlarımızdan hörmətli başqanımız. Her şeyden tarif. İcazə versə başkanım oxuyardım. Sayın Yavuz Kərək cənabları, TÜSİAP Genel Başkanı, Türk Dünyası Kültür Çalışmalarına verdiği davamlı dəstəyə görə təltif edilir. Bunu bizim gənc dostlarımız da imzalamışlar. Qırğızistandan Altınbek İsmail, Əfsanə xanım bizim yönətim kurulu və əlbəttə mən bir yerdə bu bizlə istəyirəm kiçicik xatır olsun. Çox məmnun oldum. Təşəkkür edirəm.
En güzel yerinde onu saklayacağım. Müsaade ederseniz de ben de bir iki plaket daha var başkanım. Sayın başkanım, huzurunuzda Türk dünyasının güzide insanlarını, gençlerini kabul ettiğiniz için çok çok teşekkür ediyoruz. Tabii ki bizler dünden beri hakikaten güzel anlar yaşıyoruz. Ben bir edebiyatçı olarak belki de konuşmam biraz edebiyata kaçacaktır. Malum olduğu üzere Mevlana Şems Tebrizi ile görüştükten sonra hali ile değişir. Ve insanlar, o dönemin halkı der ki, ya Hazret Mevlana, ne oldu da sen Şems Tebrizi ile görüştükten sonra değiştin? Ve Hazreti Mevlana şöyle cevap verir. Şems bana üşümeyi öğrettiler. Tabii ki halk pek anlamaz. Nasıl üşümeyi öğretti? Eskiden ben Allah'a olan aşkıyla, insanlara olan aşkıyla hep yanıp tutuşuyordum. Ama Şems bana üşümeyi öğretti. Yani yaşamayı değil, yaşatmayı öğretti. Yani komşusu aç iken tok yatmamayı öğretti der. Ve işte ben de ondan dolayı üşümeyi öğrendim diyor. Bizler de bu Azerbaycan'a, Bakü'ye gelerek arkadaşlarla birlikte üşüyoruz buralarda. Dolayısıyla bu edebiyata destek vermek, millete destek vermek demektir. Ve böyle bir toplantı hakikaten bir tarihi olaydır. Çünkü ben ümit ediyorum ki burada bulunan güzide gençlerin içinden yarın Anar Rızaevler, Cengiz Aytmatovlar, Olcaz Süleymanovlar ve böyle büyük güzide insanlar çıkacaktır. Bu güzel bir çalışma ve destek verdiğiniz için çok çok teşekkür ediyorum. Türksoy, genel Türk dünyası, kültür ve sanat dünyasına da büyük katkılar yaparak çalışmalar ediyor. Ve bu da tabii ki sizin gibi güzide insanların katkılarıyla gerçekleşiyor. Türksoy adına, Türk dünyası gençleri adına da size Sayın Yavuz Bey Başkanım takdim etmek istiyorum. Teşekkür ederim. Değerli dostlarım, sizleri burada görmekten gerçekten büyük bir keyif alıyorum. Ben de bir şey de belirteyim sözlerime, yürek sözlerimi söylemeden evvel. Ben de bir edebiyatçıyım. Ben de edebiyat Türk dili ve edebiyat muallimiyim. Tabii biz sivil dernekler olarak, siz yazarlar olarak, düşünen beyinler olarak bizim asıl görevlerimiz var. Nedir bu görevler? Bizler bir kere bu Türk dünyasında ortak bir edebiyatımızı oluşturmalıyız. Ortak bir tarihimizi oluşturmalıyız. Kederlerimiz ortak olmalı. Sevinçlerimiz ortak olmalı. Bayramlarımız ortak olmalı. Niye? Çünkü güçlü bir Türk dünyasına ihtiyaç vardır. Ben bazen diyorum işte, iki yüzlü dünya veya Türk'ün Türk'ten başka dostu yoktur. Bu cümleleri ben çok kullanıyorum. Ki buna yürekten inanıyorum. Bakıyoruz dün Balkanlarda yok edilen bir nesil vardı. Hiç kimse ses çıkarmadı. Bugün işte Çin'de Uygurlara yapılan zulüm ortada. Kıbrıs Türklerinin durumu ortada. Suriye'de, Irak'ta Türkmenlere yapılan zulüm ortada. Yıllardır burada bir Karabağ sorunumuz var. Yıllardır bir Karabağ sorunumuz var. Sözüm ona bu problemi MİS grubuna havale etmişiz. Allah aşkına düşünen insanlar olarak bir arpa boyu ilerledi mi? İlerlemedi. Neden? Çünkü iki yüzlü bunlar. Çünkü Türk dünyasının güçlü olmasını istemiyorlar.
Çünkü Türk dünyasının dünyada söz sahibi olmasını istemiyorlar. O yüzden değerli kardeşlerim, bizler birlik, beraberlik içerisinde olmalıyız. İşte, fikirde, düşüncede, işbirliği içerisinde olmalıyız. Eğer gerçek bir Turan'ı özlüyorsak, Türk dünyasının güçlü olmasını istiyorsak, muhakkak birlik ve beraberlik içerisinde olmalıyız. Tabii söylenecek çok sözler var. Ama hepimiz şunu bilmeliyiz ki, bu bizim vazifemiz olmalı. Yani hizmetten ziyade bunlar bizim vazifemiz olmalı. Eminim ki sizi gördüğüm zaman da çok heyecanlanıyorum. İnşallah gelecek Türk dünyasının olacaktır. Teşekkür ediyorum. Hepinize var olun, sağ olun, hoş geldiniz diyorum. Sağ olun. Elhan Bey, siz o terkere bilmen isterdim başkanımızdan xahiş edin. Sayın Başkanım, biz bu yıl bu kadar Kazakistan'a olan değerli kardeşim dedi ki, ben tam o kimde diyebileceğim mi görüm? Güzide, yani göz önünde olan, göz üstünde tutulacak insanlar ki inşallah gelecekler parlaklı. Onların iştirakini kesilen bu toplantıda Erhan Zavgarahan'ın bu günlerde değil mi? Bu illerde 50 jubileyi oldu. Ona bir sözümüz vardı. İsterdim ki ona bizim tesis ettiğimiz plaketi siz təqdim edəsiniz. Erhan Zavgarahanlı özünün savaş türküleriyle, diğer eserleriyle Türk dünyası edebiyatına doğrudan doğruya xidmət etməyin bir nümunəsini yaratmış abimizdir. Gənc və xüsusi diqqəti qayğısı olan bir kardeşimizdir. Ayrıca evladı da Dünya Gənc Tüyadarlar Birliği'nden çalışmaqdadır yönetim kurumunda. Ona göre de özümüzde iki mənada da boş bildik. Onu bu plaketle təltif etməyiz. Mən sizden xahiş edəcəm. Tarix üçün o plaketi Erhan Zavgarahanlıya təqdim edəsiniz. Çok sağ olun. Bana çok hoş geldi. Ben bir mecliste mestusi yaptı. Memnun olurum. Çünkü bizim Ulu Çınar Jurnalı mestusi yapın desteğinle faaliyete başlayıp ve Büyük Azerbaycan Yalçılar İttifakı'nın Umum Türk dergisidir. Öyle ilk sayı bugün çıkıp şimdi mətbəyədən zəng gəlirlər. Burada Yavuz Bey. Çok böyük rolu var. Çünkü ilk 4 sayı TÜSİAB'ın desteğiyle o vaxt çıkmıştı. Ve sonra Azərbaycan Dövləti araştırmaya götürdü. Size büyük teşekkürler. Yani Əhbər Dolunun da en büyük öğrenilen rehberlerinden biridir. Əhbər Qoşalın mu? O Türk sevdası yolunda çok büyük işler görmüştür. Şəxsi bu təşkilat demez Əhbər Qoşalın. Ərsəyə getirdiyi bir təşkilatdır və müəyyən mərhələyə gətirdi, çatdırandan sonra məhz gənclərə verdi, o da onun böyüklüyüdü və bütün köməyini də əsirgəmir və biz də borçluyuk rəhbəri, bu təşkilata da ayrı rəhbəri də bir kömək göstərək. Bundan başqa Malik Atırbayevini bildirməyə çox məmnunlanmamdık, həm çox istidatlı. Rüqarın nümayəndəsi Qazaxıstan Yalçılar İttifaqının katibidir, İlmi Türk Soyda təmsil olunur. Sizi de orada görməkdən çox məmnunam. Çox sağ olun. Ünlü köşə yazarı, şair publisist Səlcuq Düzgün isə gənclərin milli mənəvi dəyərlərimizə, tariximizə, soykökümüzə sahib çıxması yönündə fikirlərini bölüşdülər. Hər şeydən öncə hoş geldiniz ülkemizə diyoruz. Yani biz ülkemiz kabul ettiğiniz için sadece sınırlar konulmuş. Milletin olduğu yere ülke denir. Biz de buna Turan diyoruz. Turan'ın bir coğrafyasına hoş geldiniz diyoruz. Ben de Erzurumluyum aslen. Yani Anadolu'nun bir kasabasına aitim. Nenem küçükken beni korkutmak için uyuyun diye bak seni Ermenilere veririm derdi. Kötü bir şey yaptığım zaman derdi ki seni Ermeni seni. Ermeni'nin kötü bir şey olduğunu öğrenirdi. Yıllar sonra nenem televizyon izliyor. Televizyonda Türklerle Ermenilerin karşılaşmasını gösteriyor. Aynen şöyle dedi. Ana dedi oğul onlar da insanmış. Sonra dedi ki nene ne oldu dedi. Sen nasıl görüyordun ki? Tabii ben konuyu anladım ama diğer torunları anlamamışlardı.
Şimdi benim nenem Ermeniler Erzurum'u bastığı zaman köyde tek sağ kalan insan. Adı da Yaşar. Anası atası bilinmediği için yetimler yoluna vermişler, adını da Yaşar koymuşlar. O Ermenilerle hiç karşılaşmadı ama işte asker gelip kurtardığı zaman nenem cesetleri görüyor. O cesetleri işte sizin canavar dediğimiz, işte dağdan inmiş bir ayının veya bir canavarın yapabileceğini düşünüyor. Çünkü bir insan bir insanı nasıl kesebilir? O insan insanı nasıl öyle öldürebilir? O yüzden bunu öldüren herhalde bir insan değil, başka bir canlı diye düşünüyordu. Sen dedim nasıl tarif ediyorsun? Ermeniler nasıl bir yaratık? Dedi ki onların böyle kulakları, arkadan kuyrukları yok mu? Çünkü katliamı görmüştü, öyleydi. Tarih, nenelerin, ataların hikayelerinin aslında çok saklı. O gün ben bir şey öğrendim ki, hakikaten biz tarihimizi, hikayelerimizi bilmiyoruz. Sadece o nene, televizyondaki 1915 zulmünü anlatmaya yetecek kadar tarihi şahitti. Daha sonra ortak mektepte Türkiye adı olan bir ülkede bir edebiyat dersinde, ben aslında fen bölümü mezunuyum, edebiyatçı da değilim. Edebiyat dersinde Mersiye diye bir konu işliyoruz. Mersiye'de Kanuni Sultan Süleyman'ı anlatıyor. Bizim de bir öğretmenimiz vardı. Eskiden ideolojik kavramlara sıkışmış Türkiye'de solcuların evindeydi Atatürkçülük. Onlara göre Atatürk solcuydu, devrimciydi. Bana göre Türkçüydü, Turancıydı. Yani biz bunu sonradan keşfettik. Böyle bir tartışmada hoca bizi Atatürk düşman olarak dersten kovdu. Benim babam da tarihçi, Atatürk uzmanı. Babama konuyu anlattım. Babam bana dedi ki git hocana de ki bak Atatürk'e yazılmış eserler şunlar şunlar şunlar. Hocanı ikna etti. Dedim ki baba biz Atatürk'ü nasıl seveceğiz? Dedi ki sen Kanuni'yi nasıl seviyorsan, Fatih'i nasıl seviyorsan, Cengiz Han'ı nasıl seviyorsan, Atilla'yı nasıl seviyorsan öyle seveceksin. O da bir insan. Tarih sonuçlarına göre değerlendirilir. Sonuçta Atatürk bir vatan kurmuştur. O bayrağın altında yaşıyorsunuz. Hayatımda yazdığım ilk şiir odur. Bir şiir yarışması vardı tam okula gittiğimde. Atatürk'e şiir yazma yarışması. Hiç unutmamış şimdi aynen şu cümleleri kurmuştum. O fazilet, o erbenlik, o gençlik, o var olmak, o birlik ve beraberlik. O devraldı Atilla'dan, Alparslan'dan, Fatih'ten miras gelen damardaki cevheri. O baktı, o gördü, o aldı yürüdü, o dikti bayrağı ta doğru. Bu şiirde liseler arası şiir yarışmasında birinci olmuştum. O gün aslında benim fenci, matematikçi olmadığımı, edebiyatçı olduğumu da o gün keşfetmiştim. Hocamın bana bir zulmü, kendimi keşfetmemi sağlamıştı. Daha sonra üniversite okumak istedim ama bu gençlik çağlarımda Türk milliyetçilerinin, Türk insanının aslında en büyük eksiğinin sanat camiası olduğunu, iyi bir sanatçı olmak için o zaman bizde devletin sınavını geçince yetenek sınavına giriyordum. Yetenek sınavına girdim. Hocam beni Hüseyin Nihal Atsız'ın bir şiirini okudun diye kovdu. Okuldan atıldı. Hüseyin Nihal Atsız'ın bir şiirini okudun diye okuldan atıldı. Daha sonra karar verdim ki ben bu edebiyatta bu işi çözemeyeceğim, siyasetçi olayım. Uluslararası ilişkileri kazandım, Kıbrıs'a gittim. Sonra Kıbrıs'ta rahmetli Denktaş Bey'le tanışma imkanım oldu. Televizyonlarda gördüğüm rahmetli Denktaş Bey'in danışmanlığını yaptım. Kıbrıs'ta ilk tanıştığım dış Türkler Gagavuz'du. Andre Zevruşko diye bir arkadaşım vardı. Andre ile tanıştığım zaman sadece ismi Andre, soy ismi Zarmış koydu. Ama zannedersiniz ki Anadolu'nun bir coğrafyasında yaşamış bir çocuktu. Benim gibi kız seviyordu, benim gibi kıskanıyordu, benim gibi tepkisi vardı. Ben öyle düşünmezdim. Yani Türk töresinde birisi benim kız arkadaşıma baktı mı ağzımını kırmalıyım. Aynı şey Andre'de de vardı. O gün anladım ki aslında bir millete ait olmak kaderdir. Biz bu kaderimize ne kadar layık çıkıyoruz diye o gün karar verdim. Sonra hayatımda çeşitli hikayeler geldi. Bu hikayeyi uzatmıyorum değil mi? Bu hikayelerden birisi Kıbrıs'tan gazileri alıp Erciyes'e Türk kurultayına götürüyorum. Kıbrıs'tan gazileri alıp Erciyes'e Türk kurultayına götürüyorum. Bunlar Kıbrıs gazisi. Mut'tan yukarı çıkarken Kayseri Dağı'na bir petrol istasyonunda durduk. Bizim araçta da Kıbrıs bayrağı vardı. Aşağıya indim. Seyhan Uzunoğlu vardır.
Siz tanırsınız. Gidince selamı çok iletti. Seyhan abla baktım ağlıyor. Yanında da yaşlı bir adam. Gittim, dedim herhalde bir ters bir şey oldu. Adam bir şey söyledi bana. Dedi ki Selçuk adamı dinler misin dedi. Adam 1974 çıkartmasında Beşparmak Dağları'nda o tank yok mu dağda kalan? Tank bölümünde olan bir asker. Yaklaşık 74'ten işte o tarihe kadar da iş bulamamış bir tuvalet bekçiliği yapıyor orada. Devletin ona verdiği hiçbir imkanın farkında değil. Yanında patlayan bomba yüzünden de gözleri siyah beyaz görüyor, renk göremiyor. Dedim niye ağlıyorsun? Dedi ki ya ben gittim oraya savaştım. Şimdi televizyondaki kocaman kocaman adamların Kıbrıs pazarlık kurumlarını izliyorum, canım sıkılıyor. Çok istiyorum oraya bir daha gitmek. Ne istersin oradan dedim. Dedi ki hellim peynir çok özledim. Bana bir hellim peynirini getirir misin Kıbrıs'ın? Neyse biz onu sonra aldık götürdük oraya. Hellim peynirini yedirdik, tanıttık. Gazilik maaşı olduğunu ona anlattık. Genelkurmay Başkanlığından onu gazilik maaşıyla bağlattık. Kader 16-17 yaşlarında Karabağ mevzuları olduğu zaman gönüllü gelirken beni savaşa babam yakaladı sınırda. Geri götürdü. Sonra Kıbrıs'a gelmemiz nasip etti. Kıbrıs'ta da bu tür çeşitli hikayelerle karşılaştık. Sonuç şu idi. Biz hakikaten, mesela ben kendimi Türk dünyasının aşığı, o bozkurtun temsilcisi görürken Ahmet Cevat'ı tanıdım, Hüseyin Cavit'i tanıdım, Ali Bey Hüseyinzade'yi tanıdım. Sonra gördüm ki ben Türk edebiyatında, Türk tarihinde aslında denizde bir kum tanesiyim. Sadece slogan atıyorum Türkiye'de. Slogan değil, harekete geçmek lazım. Yani hikaye uzun da şu yaşıma kadar. Şu anda da hem Türk Dünyası İşletme Fakültesi var, Turan Yazgan Hocam'ın üniversitesi. Orada öğretim görevlisiyim. Hem çeşitli gazete ve dergilerde şiirlerim, yazılarım çıkıyor. Bu meclise benim önerim. Adı Türk Bir olan, bütün bu burada toplanan arkadaşların oluşturduğu bir Türk Dünyası ortak yayın organı çıkartalım. Adı Türk Bir olan, buradaki arkadaşların jürisi olduğu, Türk Dünyası'nın ortak paydası olan, oradaki yayınlar yalnız Kazak'tan gidecekse Kazakça gelsin, Rusça gelmesin. Gagavuz'dan gelecekse Gagavuz dilinde gelsin. Türkçe olmaz şart değil. Yanına Türkiye Türkçesini, ana Türkçe, Türkiye Türkçesi. Azerbaycan dili zaten anlaşılıyor. Bu arkadaşların oluşturduğu, ama genç yazarların oluşturduğu bir Türk Dünyası ortak dergisi. Adı da Türk Bir olsun. Şimdilik tavsiyem, teklifim bu. Teşekkür ederim. Daha sonra Akademik Milli Dram Tiyatrı'nda Türk Dünyası Genç Şairlerinin Şiir Meclisi geçirildi. Hamınızı Dünya Genç Türk Yazarlar Birliği adından salamlamaktan çok büyük şeref ve sevinç duyuruk. Dünya Genç Türk Yazarlar Birliği adından sizleri burada görmekten büyük bir şeref duyuruk. Ne yaxşı ki sizler varsınız. Bugünkü edebi, musiqili ve aynı zamanda şiir dolu, söz dolu gecemiz Türk dünyasına, Türk dünyası edebiyatı adına hayata geçirilir. Bugün Bakı'da artık bir neçe gündür ki, Türk dünyasının, Türk coğrafyasının müxtəlif illerinden, Tataristan'dan tutun da Qagavuziyaya kadar çok bizim istedadlı genç yazarlarımız var, konuklarımız var. Ve bugünkü şehir şölenimiz, şehir bayramımız mən deyərdim. Dünya Gənc Türk Yazarlar Birliği'nin Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin maliyyə dəstəyi ilə həyata keçirilir. Layihənin adı və məqsədi, missiyası Türk coğrafyasında fəaliyyət göstərən ölkələrdə və xalqlarda müxtəlif ədəbi birliklərin arasında məsləhətləşmə mühitinin yaradılması, ədəbi birliklər arasında ədəbi əlaqələrimizin gücləndirilməsi və eyni zamanda Türk dünyası ədəbiyyatı adına, sənəti adına bundan da gözəl, maraqlı və dəyərli işlər görməkdir. Mən sözü vermək istəyərdim Dünya Gənc Türk Yazarlar Birliyinin Qırğızistan Respublikası üzrə təmsilçimiz Altınbek İsmailova. Buyur Altınbek, bəlkə sənin də sözlərin var. Dünyanın çeşitli ülkelerinden gelen
güzel şiirleriyle taş gibi kalpleri delen, kendi vatanını, kendi ülkesini seven aziz dostlar, bizim uluslararası şiir şölenimize hoş geldiniz, şeref getirdiniz. Bu şiir şölenimiz kutlu olsun. Şiir şölene katılan herkes mutlu olsun. Ufkunuz geniş olsun, başarınız deniz olsun, yolunuz açık olsun, herkes sizlere bugün aşık olsun. Şimdi sırayı Özbekistan'dan gelen genç şair Şohista'ya verelim. Herkese merhabalar. Sizlere Özbekistan'dan selamlar getirdim. Sizleri gördüğümden çok mutluyum. Böyle bir yere beni de davet ettiğiniz için teşekkür ederim herkese. Bugünkü şiir gecemizken ben bir kendi şiirimden bir şiir hazırlamıştım. Ama bu şiiri söylemeden önce, yani okumadan önce bir şey anlatmak istiyorum. Bizim bir çok ünlü şairimiz var, rahmetli Muhammed Yusuf. Onun bir şiiri vardı, yani Türkmen kızga üylenemem, yani Türkmen kızla evleneceğim diye bir şiiri vardı. Sonra tüm Özbek kızlar bu şiiri okunca çok kıskanırdı ve tüm Özbek kızları adına bu şiiri yazdım ve o şiiri size okumak istiyorum. Türkmen kız, Muhammed Yusuf'a. Ey yigit, kuylapsız Türkmen kızını, nazik niholini, güzel yüzünü, süyüpsiz siz tamam kılgen nazını, kay Türkmen kızıdan, kem Özbek kızlar. Kuzingiz çişkende lav lav yanıptı, uzun koyla kiysin nima kılıptı, kim iken o Türkmen bizden otuptı, kay Türkmen kızıdan, kem Özbek kızlar. Özbek kızlarının güzel nazı var, libosiga qadalgan marvarida or, bo'lar sizga albat sadoqatli yor, qay turkman qizidan, kam o'zbek qizlar. Turkman qizil gul bo'lsa, biz yorqin nurmiz. Atlas ko'ylak yarashgan nozanin xurmiz, bu dunyoda bebaho topilmas durmiz, qay turkman qizidan, kam o'zbek qizlar. Achiq so'zlarimiz qo'ymaydi omon, axir bilmaysizmi, rashkimiz yomon. O'zbek yigitlari mard bo'lsa hamon, qay turkman qizidan, kam o'zbek qizlar. Mayli hazil bildik bu safar so'zlar. Boshqa orzu qilmang turkman bor yerni. O'zbek millati o'zga millat qizi afzal deganni hech qachon kechirmas bu o'zbek qizlar. Toş üstünde üsken kuaklar. Küngül resimime her şak şulay, sinip kalır indi bu yaklar. Toş kıyadan mina koraptıra, toş kıyağa üsken kuaklar. Tuptat almaz birinin küngülümde, azatlıkka ışkan toş tüslü. Toş kıyağa nığıp üsken kuak, koyan ala iken bu küşünün mucizası. Allah mucizası, bir gıbrette anlı yalganğa, başını iyi kirek tügül iken, taş üstünde gine kalsan da, aşın bulsa eger, başın bulsa, küklerinde ayın bir kalkır, üzübiz de ilsiz, jirsiz gelir, taş üstünde üsken kuaktır. Teşekkür ederim. Hamını yürekten salamlayıram önce. Hemen buraya gelende çok gurur hissiyle gelirdim ve severekten gelirdim, çünkü bilirdim ki burada çok sevdiğim insanlar var ki onların her birini görende ben çok sevineceğim. Var olsun her birimizin simasında Azerbaycan. Ve benim burada adımı yaşadığım 22 ildir, değil mi kızım? 22 yaşım mı? 25. Ay maşallah. Getir onu buraya. Gel yanıma kızım. Bu balaca bir dikkat, bir sevgilimin balaca bir sene armağan ediyorum. Hemen diyeyim size ki benim 89. iliydi.
Irak'a gitmiştim, devlet seferiyle bağlı gitmiştim. 17 yaşım var idi. Genç kızıydım. Ve konservatuara teze dahil olmuştum. Ve sahneye çıkıp şarkı söylediğim zaman babası, onda genç bir beyefendi olarak nişanlıymış hatta, beni görmüş ve söylemiş, kızım olsa hemen ismini Aybeniz koyacağım. Ve benim de bu güzel arzulardan hiç haberim olmuyor. Sonra bizim çok değerli ziyalımız Gazanfer Paşayev bunu 12 yıl bundan önce bana haber verdi ve ben sevine sevine gittim balaca Aybeniz'in görüşüne. Onda kızım benim hele balacaydı, çok balacaydı. Çok hoşbaxt ettiler beni. Ve Aybeniz'in timsalında da Ankara'da aldığım məlumata göre birçok aileler adını değişip kızlarının Aybeniz koymuşlar. Şehzettin Bey'in söylediğinin icazesiyle sənət adamı için bundan büyük ne hoşbaxtlığı olabilir, ha? Düz mü deyirəm? Ben her zaman tələbələrime de söylüyorum ki, elə yaşayın bu ömrünüzü ki, bu ömür yolunuzda sizi peşman edeceği hiçbir hatıralarınız olmasın, hiçbir adımlarınız olmasın, hiçbir tarihiniz olmasın. Hoşbəxt olun. Ben çok hoşbəxtim. Dünyada hoşbəxt aktarsanız birincisini gelin Azerbaycan'da tapın. O da benim. Çünkü ben çok hoşbəxtim ki sahneye gelen günümden bugüne kadar beni Azerbaycan halkı yaşattı. Məni Heydar Əliyev səhniyə verdi. Allah ona qəni qəni rəhmət eləsin. Amma məni yaşadan məhz Azərbaycan sevgisidir ki, bugün mən sizlərin arasındayım. Mən fəxr edirəm ki, Ulu Öndərin sözünə deyərəm ki, mən fəxr edirəm ki, Azərbaycanlıyam. Mən fəxr edirəm ki, Kərkük köklü olan bir qardaşım öz qızının adını, Azərbaycanlı qızının adını Aybəniz qoymuş. Yani bu çok hoşbaxtım, gurur duyuyorum. Ona göre de var olun kızım, sen de hoşbaxt ol. Buyurun. Поэта Насими в переводе на чувашский язык. Тибиркечем, телеем де шанчугам манан, савнатузам, терек де буласлах эвисанан, манчарех учиес, манасывла штабурныш, вилесрень хоразан, частарах манбагурныш, уих биес, хевель хериес савнатузам, кипарис, мандирек, манжасмин хурагужам, персонажу лаза ильнееде савнышем, Берешти езе манжан, тусло житне пер изем, ах ништа да кайзажу санранчалан машкан. Эсмана илергесшен де темшен тарасшен, сангашны замагу, шене кере, шен юра, епсана як ранчич фахсасан да юре, эсэ хахта мерчей, ялгажанчу да энже, на сими юрлаза сана хайбатне ченже. Ахшамбек.
Akşamınız hayır aziz dostlar. Bugün sizlerle burada bir arada olmak, Türkiye Dünya Genç Türk Yazarlar Birliği'nin temsilcilerinden biri olmak çok gurur duyuyorum. Bakmayarak ki çıkışlarımın %99'unu ve yazdıklarımın %99'unu ben Rus dilinde edirəm. Ancak bugün biz bir Türk ocağının ışığına yığışmışıq. Ve bugün burada dünyanın başka ülkelerinden Türk yazarlarının toplandığı bir yerde ben Azerbaycan dilinde danışacağım. Düzü evvel ben çıkıp size yalnız öz şehrimi söylemek istedim. Ancak benden önce bir genç yazarlarımızdan biri de Elşad Erşad'ın bir şiirini eşittim. Demek vurulmuşsan ve iller önce benim anam tanınmış şair Afak Şıxlı'nın yazdığı bir şiir aklıma geldi. Ona göre fikirleştim ki belki o şiirden başlayayım. Günlerin birinde gelende bahar, ruhum kanat açsa göğün üzüne, semada oynayan o boz bulutlar el alvan görünse senin gözüne, sevirsen beni. Külekler senin için nəğmə oxsa, zümzümeye dönse suların sesi, yağışın damlası çiçek kokusa, bir nəğmə demeye gelse həvəsin, sevirsen demek. Birden bir quş kimi çırpınsa qəlbin, birden de kol kimi məlul dayansan. Bəzən de dərdini çekip aləmin, sonra çocuk kimi bəxtiyar olsan, sevirsen demek. Geceler yatmasan, yol çekse gözün, dil açsa kalbinde min arzu, dilek, baş açabilmesen özünden özün, karar tutanmasa sinende yürek, sevirsen demek. Şimdi ise icazenizle öz şehirlerimden birini okuyardım. Sevgi nəğmə olsaydı, her satır sen olardı. Qopub dodaqlarımdan ürəyimə dolardım. Sevgi külək olsaydı, mən də qanat taxardım. Uçaraq xəyallara, gözlərinə baxardım. Sevgi həyat olsaydı, yaşayardım ürəkdən. Qovuşardıq ömürlük, torpaq, günəş, sən və mən. Sevgi dəniz olsaydı, sahilində azardım. Sevgi şehir olsaydı, onu sənə yazardım. Açılır baba oldum bana. Thank you.
Türkiyənin Azərbaycandakı Böyük Elçiliyinin kültür tanıtma müşaviri Seyid Ahmet Arslan, şair publisist Səlcuq Düzgün, Türksoy təmsilçisi Malik Otarbayev, Azərbaycan Milli Elmlər Akademiyasının Nizami Ədəbiyyat Ədəbiyyat İnstitutunun əməkdaşı Almaz Ülvi, Atatürk Mərkəzinin baş redaktoru Dəyanət Osmanlı, Birlik Dərgisinin redaktoru İlvar İlkin, Dünya Gənc Türk Yazarlar Birliyinin Təsisçilər Şurasının üzvü, şairə Rəsmiyə Sabirin üzv olduğu münsiflər heyəti səsvermə ilə ən yaxşı 3 şeiri müəyyənləşdirdi. Səsverməyə görə 1-ci yer Tataristanlı Rıfah Salah, 2-ci yer Özbəkistan təmsilçisi Şoxista Ortikova, 3-cü yer isə 2 nəfər Çuvaşistandan olan Dimitri Miosiyev və Moskva təmsilçisi Nulver Şıxlı layiq görülərək diplom və qiymətli hədiyyələrlə təltif edildilər. Mən istərdim ki, birinci yerə çıxmış bizim... mən artıq Rıfatın iki dəfə birinci yerə çıxdığını görmüşəm, Allahım xeyr edin. Bir dəfə Qırğızıstanda şeir müsabiqəsində birinci yerə çıxdı, bir dəfə də Azərbaycanda fətilə ilə gedir. Əslində sən Rıfat Saleh yox, Rıfat Fatihsən. Mən istərdim ki, Rıfat Fatihin buradan təkcə bir diploma ilə deyil, eyni zamanda Qırğızları mənə başladığı çapanla yola salar. Bunu da vermək üçün bizim hörmətli şairimiz Dəyanət Osmanlı dəvət edirəm ki, bu çapanı bu tatarın çiyninə salsın. Növbəti gün yenidən TÜSİƏK Konfrans Salonunda yığışan layihə iştirakçıları Türk dünyasının gənc yazarlarını birləşdirən qurumlar arasında məsləhət mühitinin yaradılması yönündə hər bir ölkə və topluluq təmsilçisinin düşüncə və fikirləri öyrənilməklə geniş diskussiyalar aparıldı. Konfransda gələcəkdə gənc şairlərin əsərlərinin müxtəlif türk dillərində çevrilməsi, ümumilikdə ədəbi nəşr və elektron resurs yaradılması kimi təkliflər irəli sürüldü. Yekun olaraq, ədəbi birlikləri təmsil edən gənclər gələcək fəaliyyəti əks etdirən niyyət protokolunu imzaladılar. Daha sonra Türksoylu yazarlar Azərbaycan Dil Qurumu İctimai Birliyinin başqanı, xalq şairi, millət vəkili Sabir Rüstəmxanlının qonağı oldular. Qurumun fəaliyyəti barədə bilgi verən şair görülən işlərdən türk dünyası ədəbiyyatı, mədəniyyəti ilə bağlı gerçəkləşdirilən və gerçəkləşdirilməli olan tədbirlərdən danışdı. Gənc yazarlara yeni yaradıcılıq uğurları arzulayan Sabir Rüstəmxanlı bildirdi ki, ədəbiyyatın sözün dəyəri türk xalqlarında şərqdə həmişə üstün mövqedə olub. Qonaqlar həmçinin yazıcıya xatirə hədiyyələri də təqdim etdilər. Azərbaycanda olduqları müddətdə paytaxt Bakının tarixi yerləri ilə də tanış oldular. Qeyd edək ki, layihə türk coğrafiyasını əhatə edən gənc yazar birlikləri arasında məsləhət mühitinin yaradılması, habelə Azərbaycanın gənc qələm sahiblərinin digər türk xalqlarından olan həmyaşıdlar ilə fikir mübadiləsinin aparılması gələcəkdə də əməkdaşlığın güclənməsinə xidmət edir. İlk öncə bu çıxışına görə də bizi qəbul edən bir alqışlayaq, sonra mən sizə Sabir bəy, hər şey üçün çox sağ olun. Siz təkcə görüşdən görüşə deyil, elə bir ömür boyu həmişə türkçülük davasının önündə olan kişilərdənsiniz, ziyanlardansınız, aydınlardansınız. Çox sağ olun. Hadi.